Sabahınız xeyir kanalımızın dəyərli izləyiciləri. 2-ci sinif Azərbaycan dili dərslərini davam etdiririk. Bugün sizinlə bayraqlar mövzusu ilə 62-ci, 63-cü və 64-cü səhifədəki tapşırıqlar üzərində işləyəcək. Qeyd edim ki, proqramda mövzuya 6 saata qədər vaxt ayrılıb və kifayət qədər standartlarımız var. Standartları xatırladıram mən sizə, əziz dostlar. Müşahidə etdiklərimiz, eşitdiklərimiz və oxuduqlarımız haqqında danışa bilməliyik. Mətndə verilmiş yaxın mənalı və əks mənalı sözləri fərqləndirə bilməliyik. Müvafiq mətnləri tələffüz normalarına uyğun düzgün və sürətli oxuya bilməliyik. Mətndəki əsas fikri həyatla əlaqələndirməliyik. Yazımızda sadə, hüsnü xətt və orfoqrafiya normalarına riayət etməliyik. Ad, əlamət və hərəkət bildirən sözləri qruplaşdırmalıyıq və nəhayət mətndə rast gəldiyimiz yeni sözlərin yazılış və tələffüzünü müəyyənləşdirmək üçün lüğətdən istifadə edə bilməliyik. Mövzuya başlamamışdan əvvəl nə edə bilərik əziz valideynlər? Bayraqlar haqqında söhbət edə bilərik. Öz bayrağımızın rəngləri, onların mənası, bizim bayrağın digər ölkələrin bayraqları ilə fərqli olan hissələri, məsəl üçün, yaxın olan ölkələrdən biri Türkiyə ilə bayrağımızın arasında hansı fərqlər var deyə müzakirə edə bilərik. Bayraqların bir-birindən nə ilə fərqləndiyini soruşa bilməliyik. Nə üçün bayraqlar bir-birindən fərqlənir? İdmana gedəndə, yarışlara gedəndə bayraqlar nə üçün lazımdır? Ordu üçün bayraq nə deməkdir? Ağ bayraq nəyin rəmzidir kimi müəyyən suallarla müraciət edib övladımıza bilmədikləri sualları ətraflı şəkildə cavablandıraraq onları məlumatlandıra bilərik. Daha sonra 62-ci səhifədəki mətni səlis bir şəkildə, intonasiyayla, oxu normalarına uyğun şəkildə oxuduqdan sonra iki dənə sözlükdə yeni öyrəndiyimiz iki söz var, əziz dostlar. Liman sözü və durağacı sözləri, onların mənasını izah edirik övladımıza və müəyyən suallar, mənası qeyd olunubdur gördüyü sözlük bölməsində. Liman gəmilərin sahildə yan aldığı yerdir, durağacı isə gəminin ortasında dikələn uzun dirəyə deyilir. Daha sonra mövzu ilə bağlı, əvvəllər bayraqlardan hansı məqsədlə istifadə edirdik, ağ bayraq nəyə işarədir və nə zaman qaldırılır, bayraqlar kimə deyirlər, nə üçün bayraqları qoruyurdular və durağacından niyə asılırdı bayraqlar. Bu haqda qısaca sual-cavab etdikdən sonra tapşırıqlara keçid alırıq. Birinci tapşırıq 62-ci səhifədə mətnində altına xətt çəkilmiş sözü hansı sözlə əvəz etmək olar deyir. Mətnin altındakı xətt çəkilmiş sözü tapırıq. Dövlətlərin simvoluna çevrilir sözünü cümləsində simvol sözünü aşağıdakı variantlardan hansı ilə əvəz edə bilərik? Döyüş, qələbə, yoxsa rəms? Təbii ki, simvol sözünə yaxın mənalı olan söz rəms olduğu üçün onu işarələyirik. Və ikinci tapşırığa keçid alırıq. Cədvəli dəftərimizdə çəkməliyik, əziz dostlar. Və həmin sözləri yaxın mənalı və əks mənalı olan sözləri tapırıq. Qədim sözünə yaxın mənalı olan söz köhnə, əks mənalı olan söz isə yenidir. Əvvəl sözünə yaxın mənalı olan söz qabaq, əks mənalı söz isə sonradır. Cəsur sözünə yaxın mənalı söz qoçaq, əks mənalı olan söz isə tənbəldir. Daha sonra sonuncu sözümüz qaldırmaq sözünə yaxın mənalı olan söz yüksəltmək, əks mənalı olan söz isə endirməkdir deyə qeyd edirik. Və keçirik 3-cü tapşırığa mətində hansı suallara cavab yoxdur deyə bizdən soruşur, əziz dostlar. Nə üçün gəmilərdə bayraq qaldırılır, döyüşlərdə bayraqları niyə qoruyurdular və Azərbaycanda ən hündür bayraq harada yerləşir? Suallarından hansı mətnimizin mövzusuna uyğun deyil, yəni mətnin içərisində onun haqqında heç bir məlumat keçməyib? Bu, təbii ki, C variantındakı cavab, sual olacaq. Həmin mövzu haqqında mətnində məlumat yoxdur. Mətnə əsasən cədvəli doldurun deyil. Əvvəl mətni öyrənməmişdən əvvəl biz bayraq haqqında hansı məlumatları bilirdik deyə qeyd edəcək. Daha sonra mətni öyrəndikdən sonra bayraq haqqında hansı məlumatları əldə etdik deyə öyrəndim bölümünə qeyd edirik. Məsələn, biz bilirdik ki, əvvəllər bayraqları gəmilərdə də qaldırırdılar. Bunu bu şəkildə yaza bilirik. Amma mən bilmirdim ki, hər gəmi öz bayrağını dorağacından asırdı. Bunu mən öyrənmiş oldum. Bayraqlardan döyüşlərdə istifadə etdiyini bilirdik. Amma bayrağı ən cəsur döyüşçünün apardığını bilmirdik. Deməli, döyüşlər zamanı
bayraqlarla düşmənlər və ordular bir-birlərini tanıyırlar deyə bilirdik. Amma döyüş zamanı tərəflərdən biri ağ bayraq qaldırılırdısa, üzr istəyirəm, bu o deməkdir ki, onlar danışıqlıqlar istəyirlər və yaxud da təslim olmaq arzusundadırlar. Bu mövzunu da yenidən öyrəndim və bu ardıcılıqla davam etdiririk, əziz dostlar. 5-ci tapşırığa keçid alırıq, verilmiş məlumatları oxuyuruq və bayraqların kimə məxsus olduğunu araşdırırıq. Birinci bayraq. Birinci bayraq, əziz dostlar, deməli, Kanadaya aid olan bayraqdır. Ağacaqayın yarpağı Kanadanın simvoludur deyə işarə edib, birinci bayrağa Kanadanın bayrağının adını veririk. Yəni, birinci bayraq Kanada bayrağıdır. İkinci bayraq, dəniz quldurlarına məxsus olan bayraqdır. Dəniz quldurlarının qara bayrağı hamını vahiməyə salırdır. Qara bayraq da gördüyünüz kimi üzərində skelet şəkli var. Bu, vahiməli bir işarədir. Üçüncü bayraq Yaponiyaya aiddir. Yaponiya gün doğan ölkə adlandırıldığı üçün ağ bayrağın üzərində günə bənzər bir çəhrayı rəngdə dairədən istifadə ediblər. Bu da Yaponiyanın bayrağıdır. Və üçüncü bayrağı isə Türkiyənin bayrağıdır. Aypara rəmzindən ilk dəfə Türkiyə bayrağında istifadə edilib deyə və beş güşəli ulduzu göstərərək dördüncü bayrağında Türkiyəyə məxsus olduğunu öyrənmiş oluruq. Və daha sonra keçirik 64-cü səhifəyə, əziz dostlar. 64-cü səhifədə göy rəngdə verilmiş ad, əlamət və hərəkət bildirən sözləri iron deyir. Təbii ki, mətndəki göy rəngdə verilmiş sözlərdən söhbət gedir. Mətndə gəmi, şəhər sözləri ad bildirən sözlərdir. Cəsur və ağ sözləri əlamət bildirən sözlərdir. Tanıyırdı və qoruyurdu sözləri isə hərəkət bildirən sözlərdir deyə yazıb dəftərimizə qeyd edə bilirik. Öyrənmə bölməsinə baxırıq. Öyrənmə bölməsində qeyd olunub həmin mətnə uyğun əlamət bildirilən, ad bildirilən və hərəkət bildirilən sözlər haqqında qısaca məlumat verib və biz bunları birinci sinifdə keçdiyimizə görə əziz dostlar üzərində çox dayanmadan ikinci mərhələyə keçid alıram. 7-ci tapşırıq üzərində işləyəcəyik. Deyir ki, Xəlil çətin məsələni həll etdi. Burada Xəlil və məsələ sözləri hansı sözlərdir? Xəlil və məsələ sözləri ad bildirən sözdür. Çünki Xəlil adam adı, məsələ həmin tapşırığın adıdır. Çətin sözü əlamət bildirilən sözdür. Çünki məsələnin hansı dərəcədə olduğunu müəyyən edir. Yəni, əlamətini bildirir çətin sözü, əlamət bildirən sözdür. Həll etdi sözü isə hərəkət bildirdiyi söz olduğu üçün, həmin sözün içərisində hərəkət olduğu üçün bu sözə də hərəkət bildirən söz deyirik. Qeyd edim ki, hərəkət bildirən söz nə etdi, nə edir, nə edəcək, ad bildirən sözlər kim, nə, hara və əlamət bildirən sözlər isə yalnızca necə sualına cavab verir. Və 8-ci tapşırığa keçid alırıq verilmiş cümlədəki sözlərlə bağlı doğru fikri, yoxsa yanlış fikir olduğunu müəyyən et. Yay tətilində dincəldikdən sonra uşaqlar doğma məktəbə qayıtdılar. Doğma məktəb əlamət bildirən sözdür. Doğma məktəb əlamət bildirən söz sayılır, əziz dostlar. Keçirik qayıtılar sözünə. Qayıtılar hərəkət bildirən sözdür, çünki uşaqların geri dönüşünü izah edir. Dincəlmək sözü uşaqların hərəkətini bildirir. Bəli, dincəlmək sözü hərəkət bildirən sözdür. Daha sonra tətil və məktəb ad bildirən sözdür. Bəli, biri bizim istirahət üçün ayrılan, bizim üçün ayrılan zamanı, digəri isə bizim təhsil üçün getdiyimiz ünvanı bildirir. Buna görə ad bildirən söz sayılır, əziz dostlar. Beləliklə, bugün biz sizinlə dərsliyimizin 62, 63 və 64-cü səhifələrini əhatə edən mövzu ilə tanış olduq, bayraqlar mövzusu ilə sözlər və onun mənaları haqqında qısaca məlumat aldıq. Mövzuya proqramda 6 saat vaxt ayrılıb, hələ siz keçməmişsiniz, əziz dostlar, bu mövzunu indidən yükləyirik ki, məlumatınız olsun və növbəti dərsimiz 3 rəngli bayraq mövzusu olacaq. Yeni mövzumuzda görüşmək diləyilə, dostlar. Özünüzdən müğayət olun, kanalımıza abunə deyilsiniz, abunə olmağı, dostlarınıza, tanışlarınıza tövsiyə etməyi, təklif, rəy və xahişlərinizi bildirməyi unutmursunuz. Hələlik!